2021-ci il ölkəmizdə Nizami ili kimi qeyd olunur. Azərbaycan və dünya ədəbiyyatının görkəmli şairi Nizami Gəncəviyə əsr olunan ildə bir çox işlər görülüb və görülməyə davam edir. Nizami Gəncəvinin 880 illik yubileyi münasibətlə xatirə nişanı hazırlayırıq və inşallah Bakıda sentyabr ayında ənənəvi Bakı Beynəlxalq Kitab Sərgisi keçiriləcək ki, bu ümumilikdə Nizami Gəncəvi həsr olunubdur bu sərgi və eyni ilə də bizim beynəlxalq səviyyəli kitab sərgilər var ki, Frankfurt sərgisi, Moskva Beynəlxalq Kitab Sərgisi. Burada da bizim stendlər, Mədəniyyət Nazirinin stendi məhz Nizamin əsərlərinə vəsf olunacaqdır. Nizamiyə məktub esse yarışması olacaqdır. Bu beynəlxalq bir müsabiqə olacaqdır. Bura dünyanın hər bir yerindən yazarlar qatılacaqdır. Və bundan başqa deyərdim ki, böyük səviyyədə bizim beynəlxalq konferanslar olacaq burada. Həm Elmlər Akademiyası, Təhsil Nazirliyi, Mədəniyyət Nazirliyi, Beynəlxalq Nizami Mərkəzi ilə birlikdə tədbirlərimiz olacaqdır. Nizami Gəncəvi əsərlərinin yenidən tərcüməsi, artıq biz bu işə başlamışıq. Burada demək əsasən həm burada nizami şünaslar, tərcüməçilər bu işə geniş tərtibdə cəlb olunubdur. Və eyni ilə də biz Nizami Gəncəvi haqqında şairin əsərlərindən ibarət kitabların xarici dillərdə nəşrini həyata keçirdirik. Artıq bu sahədə də işlər başlanılıbdır. Dahi mütəfəkkirin adını daşıyan Nizami Gəncəvi Beynəlxalq Mərkəzi də həmçinin bu istiqamətdə bir sıra önəmli işlər görür. Əsas məqsəd isə Nizami irsinin təbliği və dünyaya çatdırılmasıdır. Bu yaxınlarda xanım Varevika Freyburgan, Latviyanın sabiq prezidentin 7 gözəl əsəri ilə bağlı, Nizami Gəncəvinin 7 gözəl əsəri ilə bağlı kitabın çapı olacaqdır. Yəni artıq bu tam yekunlaşıbdır. Doktor İsmail Sıragəldin, İskəndəri kitabxanasının sabit direktoru, Dünya Bankının sabit vice-prezidenti isə mütəmadi olaraq Nizami irsinin təbliğ olunması ilə bağlı çoxlu məqalələr yazır. Ən böyük layihələrimizdən biri təbii ki, bu illərim qlobal səviyyədə beynəlxalq bir konferans keçirməyə nəzər tuturuq UNESCO ilə bərabər. O cümlədən bu yaxınlarda bizim Beynəlxalq Türk Mədəniyyət və İrsi Fondunun prezidenti Günay xanımla da görüşmüşdük. Günay Əfəndiyevə müzakirələr aparılmışdı ki, hansı sahədə əməkdaşlıq edib və bu əməkdaşlığı genişləndirə bilərik. Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin adı haradasa hallanırsa, bu Nizami Gəncəvinin adının hallanmasıdır, Nizami Gəncəvi irsinin hallanmasıdır. Çünki mərkəzin ideologiyasının əsasında duran tolerantlıq, diyaloqun təbliğ olunması, müştərək cəmiyyətlər və qarşılıqlı hörmət. Və bu da hamısı Nizami Gəncəvinin yazdığı əsərlərinin hamısında özünü təcəssüm etdirmişdir. İlin sonuna dək bu istiqamətdə daha bir sıra işlər görüləcək. Görkəmli şairin ölkə hüdudlarından kənarda tanıdılması və Nizami irsinin dünya ictimaiyyətinə çatdırılması bu istiqamətdə görülən əsas işlərdən biridir.